İkinci Qarabağ döyüşləri bizlərə neçə igid və qəhrəman oğullarımızı tanıtdı. O oğullar ki, arzusu düşməni məhv etmək idi və arzusuna da çatdı. O igidlərimizdən biri də İmişli rayon Hacı Rüstəmli kənd sakini Şəhid Abbasov Asim Rasim oğludur. Asim evli idi, 4 övladı var idi. Asimin dostu 3-cü qrup vətən uğrunda əlil olan Marif Balakişiyev deyir ki, Asimin arzusu torpaqlarımızı azad etmək idi. Çoxları onu Qara Qartal ləqəbi ilə tanıyırdı. 2005-ci ildən Asim mənimlə birlikdə xidmət edirdi. Atası isə təzə ölmüşdü. Hər zaman mənə deyirdi, Marif, hərbiçi olmaq istəyirəm, düşməni məhv edəcəyim deyirdi. Elə dediyi kimi də oldu. 28 sentyabr Füzuli istiqamətində gedən döyüşlər zamanı qəhrəmancasına şəhidlik zirvəsinə ucaldı. Bayrağı bayraq edən üzərindəki qandır. Torpaq uğrunda ölən varsa vətəndir. Allahdan şəhidlərimizə rəhmət, yaxınlarına isə səbir diləyirik. Vətən, vətən sağ olsun. Vətən, vətən sağ olsun. Mənim çox deyiləcək sözlərim vardı, ürəyimdə qaldı. Mənim bir vətənim var, Azərbaycanım, doğma diyarım. Ana, mən şəhid oldum, yerim gözəldi, tək ağlama. Canım, canım sevgilim, bağışla məni, səni tək qoydum. Ana, mən şəhid oldum, yerim gözəldi, tək ağlama. Sevgilim, bağışla məni, səni tək qoydum.